Moskvada 23 ildən çox işləmiş arkiyepiskop Ezras özünü keşiş kimi təqdim edib və bu ad altında Rusiyada rekiçiliklə məşğul olan güclü cinayətkar mafiya yaratmağı bacarıb. Gəlin 1996-cı ildə inşasına başlanan, lakin nədənsə 2013-cü ildə başa çatdırılan erməni məbədi kompleksinin tikintisindəki kütləvi fırıldaqlardan başlayaq. Təsəvvür edin, Moskvada kilsə tikmək təxminən 20 il çəkir. Ermənilər isə 6 aya öz ticarət mərkəzlərini tikirlər. Bu barədə erməni bloger Roman Bagdasaryan Facebook səhifəsində deyib. Tikintinin 2001-ci ildə başa çatdırılması planlaşdırılırdı. Qaregin və qardaşı Ezras kilsə tikməkdən pul qazanmağa qərar verib, müxtəlif bəhanələrlə erməniləri sağıb, kilsə tikintisini 20 ilə yaxın uzatdılar. Hətta 2013-cü ildə Moskvanın vitse-meri Vladimir Resin erməni oliqarxları başına toplayıb, onları biabır etməsəydi, məbəd təhvil verilməzdi. Resin demişdi, ermənilər, siz 6 aya ticarət mərkəzi tikirsiniz, amma 20 ilə yaxındır ki, bir dənə kilsəni tikə bilmirsiniz. Utanırsınız? Əslində, Rusiyada erməni kilsələrinin tikilməsi ideyasının özü də Rusiyanın bütün regionlarında ermənilərin ciblərini boşaltmaq məqsədi ilə yaranıb. Ezras və dəstəsi zərgərlik dükanları, gözəllik salonları, banket kompleksləri olan bütün erməniləri dəhşətə gətirir. Hədə qorxu ilə pul alırlar. Bütün Nijni Novqorod erməniləri bunu bilir. Qaragin və qardaşı Ezras Moskvadakı kilsəni ticarət məntəqəsinə çevirərək oranı casus aurası ilə doldurdular. Onlar burada Rusiya Federal Təhlükəsizlik Xidmətində erməniləri izləmə məntəqəsi yaradıblar. Nəzərinizə çatdırım ki, Nevski prospektində kilsənin yaxınlığında yerləşən Sankt-Peterburqun erməni icmasına cavabdeh olan Ezras bandası və nəzarətçi Bako Sakyan erməni icmasının binasını mehmanxana və motelə çevirib. Sankt-Peterburqun bütün donjuvanlarını, fahişələrini Nevski prospektindən erməni kilsəsinin həyətindəki erməni atelinə sürükləyirlər, o bildirib.